Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Mən bu il elə bir məsələyə toxunmaq istəyirəm ki, bəlkə Azərbaycanda elə bir ailə yoxdur. Elə bir vətəndaş yoxdur ki, onun adı çəkiləndə nələtlər oxumasın, kimlər ki onu gətirib Bakıda satdırır, övladlarımızı bədbəxt edir, onlara qarğışlar, onlara nələtlər oxumasın. Mən bu günləri narkotik, Bakıda narkotik yayanlar, bu barelaların dalında diyanan və onu satdıran şərəfsiz uğraşların haqqında danışmaq istəyirəm. Vəlid Eyvazı, aç gözün bu verişi, yaxşı-yaxşı bax. Deyərsən, birdən Maksud Mahmudov mənə şər atır. Bunu mən yox, Azərbaycanda narkotikdən əziyyət çəkən bir gənc Azərbaycan telekanalına çıxıb yalvarır ucaq ki, sənə nə olar bu narkotikin qabağını alında? Nə olar bu şüşədir, nədir, mod düşübə? Onun qabağını alında cavanlar əldən gedir. Mən ilk öncə istəyərdim, əzləyəcər, o video qulaq asın. Sonra bu xırda çəkilişimizi davam edək. Bu dəqiqə əzləyəcər, istəyərdim siz də bir baxasız. Tapdım. Bütün bu zizli İrandan gəldi bura. Özdə ki, bugünkü gündə yanında bunun adını çəkəcəndir. Bu şüşə deyirlər, pati deyirlər, bu bəladır. Onu görünür, onlar gətirmirlər. Onlar gəlirlər Bakıda, Bakıda. Kilo onu düzəldi, Bakıya bıraxırlar. Yəni, əvvəl o İrandan gəlirdi, indi İrandan gəlmir. İndi İrandan iki nəfər mütəxəssislərin cibində gəlir, sənə spisk verir. Spiskdəki adı şeylər deyil, zipo benzini, nə bilim, nə onun zitini, mən dərinə, öpəsini, indi adını çəkməyəcəm ki, yəni lazımdır o. Yəni, bütün prosesi bilirəm. Üç gün vaxt lazımdır. Üç günə, üç gün hazır məhsul olur. Bəs necə olur ki, bu təzə-təzə Bakıda peyda olandı, qiyməti 110 manat idi qramı, indi düşüb 35 manata. Endirindir. Yox, bu sənət yoxdur. Əvvəl oradan gəlirdi, Astaradan, nə bilim, Bilasuardan, Neytrali Palasiya atırdılar, Piribros edib, dövüşədə götürürdülər. Pardon, tutdu, özə onların Piribroslara bahəməli olaraq, gecə görüntülərindən, avtomatınızdan, pavranlarla zaten atışırlar. Yəni, bilən bilir, zastavlarda nahokkalar gedir, kino çəkirlər orada. Pul verirlər, rüşvət verirlər, postanın yerlərini öyrənirlər, dəyişilən vaxtlarını öyrənirlər, patkop edirlər. Hokka belə puldur da, qardaş. Milyonlardır, milyardlardır. Yəni, bak, təsəvvə gətir belə deyində, Bakını götürək. Bölgələrə qoydum bir qıra. Tək Bakını götürəm, Abşirondan Bakını götürəm. Bakıda bugünkü gündə ən aşağısı bir 500-də narkoman olur. Ən aşağısı. Yəni, belə də rəsmi statistikada bu mənim bildiyimdir. O 500-də narkomanı ortalama götürək sutkası 1 qramdan. Biri var ki, indi 1 çət edir, biri var ki, 2 qram edir. Ortalama 1 qramdan götürək. 500 minin 1 qramı nə qədər edir? 50 kilo. Deməli, Bakının dozası, sutkalı dozası 50 kilodur. Haradandır bu? Ağacda bitmir, yerdən çıxmır. Vəssalam da, bu soyqırımdır da, qardaş. Yəni, mən hökuməti qınamıram, ha. Allah eləməsə, hökumət bacardığı nədir? Hökumət neynəsin? Hökumət tutur buradan, apar məhkəməyə, sutqalığa. İki ay, apıqlar içəri, iki ay qalır qapalı şəraitdə, lomqası, lomqası, heç nə yoxdur. Danışanı da belə danışır ki, əvvəl Peyğəmbər övladdır ki, çıxın soyu tövbə. Çıxın kimi, bir saatdən sonra o insanı mənə görsə, əgər o qayaqda olmasa, nə deyirsə mədini. Həmən bunu özümdən götürürəm, qardaş. Cəmaat xarici getmək, cəmaat getmək, xarici yalvarırlar, getmək, mən getmək ki, orta getmək, onu qədər olacaq. Mən rəhət eyvazım, aç kar qulaqlar və eşid. 35 yaşlı narkotik qurbanı deyir, bu necə gəlir? Deyir, bu meyvə deyil ki, Bakıda ağacda bitsin. Deyir, qabaq kömlükdən gəlirdi, bağladılar, deyir, iki nəfər deyir, bunun ximikat düzəldənlər. Əlləri cibində gəlirlər, Bakıda istehsal edirlər. Niyə bunları həll edəmirsən, Vilayət Eyvazov? Hamı bilir ki, bugünkü gün, mən deyərdim, bəlkə mənə bir onlarla Sumqayıtdan, Bakıdan, Bakı kətlərindən zəyinlər gəlir ki, nə olar bu narkotikdən danışlar, dayı balalarımız ölüb gedirlər. Hamısında dalında banditizm yanır. Deyib,
bölmə rəisləri, Uçaskovinin, Uqalonovskinin, nə götünün başlı bu bariqa, bu mal satanlara yaxınlaşsın. Hamısı banditizm deyir, heç kimlə deyir, qapısını döyüb söz deyə bilməz. Deyir, qabağı gizlincə daşın altına və pəncərədən atırdılar. Deyir, indi o gəlib əlfi belə salırsan, məndən uzaq, venovu belə tutursan, tap-tap vururlar, çıxıb gəyirsən. Niyə tədbir görmüşsən, vilayət? Sən ancaq nə tədbir görərsən? Bu haqlarını tələb edənlər mitingə çıxanda onları avtobusa mindirdirib, arvadları döydürdürüb, aparıb düşürdürəsən, hövsanda mı deyim, rəşbatanda mı deyim? Sən ancaq bunları görə bilərsən. Sən neyə bilərsən? Sən ancaq, oca mən onu qabaq edirdim, o dövlət təhlükəsi xidməti işçi dəqiqəsi yox. Sən işçidir. Səfirlikdə, Ukrayna səfirliyində Şahindir, Şahindir adlı bir. Bax, o mənim prokurorum, o qarada Şahinin, o oğraş. Sən ancaq onları göstəriş verə bilərsən ki, gedin Maksudun tapın müstəntiqini, bu mənim bu siyasi prokurorunu. Çalışın ki, onun işini ləğv eləsin. Sən bunu bacarır. Bir də gəlsən, arxası düşür, bu fotomontajdır. İstəyirsən, onun vidoş, o Şahin də sənin kimi bir beqeyrətdir. Onun videosu qoyun. Buyur, bax. Buyur, bax, görüb həmin o sənin işçivin o əlidanı prokurorla gedir. Sənin o işçivin mənim prokurorumla nə alış-veriş var? Bu videolar, narahat olma, Amerika səfirliyində o ondadır ki, Azərbaycan hüquq mühafizə orqanları Ukraynada sığınacaq istəyən bir Azərbaycan haqsızlıqsına, diktaturasına dözməyib baş götürüb qaçaq. Burada səfirliyin insanlara MVD tərəfindən qoyulmuş Ukrayna yaşayan Azərbaycan insanları nəzarət edən bir it işini saxlayıb maksudla maraqlanır. Yəni tez yola salın. Vidoşlar, buradan göstərmək istəyirəm deyək, gəllə. Ay, göstərdim, sənin başın üçün deyil. Ukraynanın nə qədər deyirsə, satqınlanma Ukrayna demokratiya var. Sən bunlarla məşğul olmaqdansa, şahid kimlərini Avropada, həmin o MBD-də olan səfirliklərdə tolalar var, deyilən ki, qoy Lutşi o şüpanajla məşğul olsunlar. Lutşi sənin qoy, belə gizli işlərə vaxtı vəqə qəssab ayrana kimi, Lutşi gedgidən bu Bakıda, bu narkobaronlar özündə mod düşüb, deyir, ıftara xirib dövüdə, araba üç bacı var, onlar bıraxır şüşəni, Çitford Xriptovda arvat var, onlar bıraxır şüşəni. Yasamalda arvat var, onlar bıraxır şüşəni. Sumqayıtda Mebili Magazin dağında deyir, arvatdır burayı da bıraxmış arvatları qabağa, onlar bıraxırlar. Bilirsən ya, bunları edirsən belə. Çünki sizlərin balaları qorxurlar hələ yerə gedməyə. Kasıba da nə var, verirlər kasıba 5-10 manat, onun özündə otuzdururlar bu şüşədir, kakayındır, gerayındır ona. Göndərirlər kasımın balasını tarpeyda kimi gedir, alır, gətirir. Sənin balını evdə qayfat edir. Bu da riski bütün üstünə götürür. Tutulanda da kasım mərdə orlaxı, satmır sənin kimlərinin balalarını. Hamısından da banditizm yanı bir vidoş. Niyə tədbir görmürsən? Görmərsən də. Xoşva gəlir sənə vidoş deyəndə dostların. Bir adamın kəndə vidoş düşünlər. Bir adam ki, qəssab olsun, qapı açıb bağlayan olsun. İndi gəlir nazir olub. Olmuşsan çox gözəl. Şahlıq quşu oturdu başına çox gözəl. Niyə bizim cavanların, bunun zəhərləyənlərin kökünü kəsmirsən? Kəs kökünü deyək, alın, mən də çıxındım. Mən qələt elədim, pox yedim, başımı daşa döydüm. Vilayət Eyvazın haqqında bu sözləri elədim. Bir dənə tumu sata bilmir, Uçaskovu başının üstünü kəsir. Bilmirsiniz ki, bütün bu narkotiki kimlər satdırır? Azərbaycanın türmələrində olmuşam, görmüşəm də. Azərbaycanın türmələrində Qarabazar var, rəisin malı satılır. Niyə? Belə çıxır ki, hamısının dalında bu hakimiyyət durub da. Düz deyir də, bu narko, adiləçi, o xəstə oğlan. Düz deyir də, deyir, bu ağac dövür ki, pitsin. Günə 50 kilo deyir malı. Mən əminəm ki, bəlkə Bakıda yıxsın hamısını, nə 50 kilo, 70 kilo, 80 kilo şüşə narkotik paylanır. Bu necə gəlir? Həm vilayət Eyvazıqda normal, söhüşsüz, zatsızdan. Bu necə gəlir? Siz bilmirsiniz, siz itdən də biz mühubus var, belə iyiliyirsiniz, sümsü itlər kimi.
Sərf eləmir axı. Sizlərə pullar gəlir. Narkotikdə olan pul hardadır? Silah alverində olan pul hardadır? İnsan alverində olan pul hardadır? Hamısının başında sizlər durumsuz. Kəs də bunun kökünü. Ama balalar yazılır axı. Ha, sən nə qədər söhüş götürürsən, nə gündə özvə? Ha, tüpürüm o kresloya. Tüpürüm o vəziyyət, oturmuşsansə, doğrudan da kəs köklərini camat üçün halal çərvilat eyvazıq, narkomaniya kökünü kəsdi. Ama məktəbdə tapmırsan, bir... Deyərdim, valla, yaxşılarından uzaq, onun sif qızları hamısı tapatap şəpləyir. Nəinki dabanına şəpləyir, o dalına da şəpləyir. Vurur venasına, olur kayfda, bilmir qızdığanı, mızdığanı. Biz müsəlmanıq da çox üzr istəyirəm buradakı izləyicilərdən. Səhv danışıram, vilayət. Nən səhv danışırsan da. Kimi dindir hamısında da anda bir bantizm yanıb, bantizm yanıb. Bu nə deyə bantizm? Sənə qismət olsun, inşallah olacaq. İnşallah mən sənə deyirəm ki, sənə qismət olacaq yora. Belə eləmə də. Ama biz Ramin Yusufu, onda rəhmət oxuyaq. Sən necə adammışsan sən? Qadına əl qaldırdır. Belə narkomaniya yox idi ya Raminin vaxtında. Baş alıb gedir, deyirəm sənə gündə onlarla adam zəng eləyir. Qayət, olmaz belə şey. Deyir, yaxşı at, özünə qamçı vurdurmaz. Nəinki başlı qatmışsan bu şahit kimi Ukrayna səfirliyində MBD-nin nümayəndəsi helə dəyibuslara, obrişlara ya. Luçisən Azərbaycan gələcəyinin dalında deyən ki, narkoman yalvarır, nə olar, kəsin də bu narkotikin qabağını. Üçüncü kərəm deyirəm, ay, kəsin bunun qabağını. Ya, bir qadın olsun, mənliyin qanacağının mərifətin olsun. İndi biz söhük söhəndə öyrəyik başqalara kimi ana, bacı, özün də bax da. Özün də fikirək, sənə də balon var da. Başqalarının balası kartuşkadır, sənin balan baladır. Bəlkə səhv danışıram. Səhv danışıramsa, nə səhv danışırsan, faktı qoy qabağıma, çıxım səndən buradan üzr istəyim. Sağ olun, gözəl Hüseyin TV izləyiciləri.